Asan Xidmət Mərkəzinin müasir texnoloji avadanlıqla təchiz edilən xüsusi avtobusları Şirvan şəhərinə gəlib. Mərkəzin əməkdaşları mayın 23-nə dək əhaliyə 5 dövlət orqanına aid hüquqi və funksional yardımcı xidmətlər göstərəcəklər. Sakinlər daha çox şəxsiyyət vəsiqələrinin və ümumi vətəndaşlıq pasportlarının alınması və dəyişdirilməsi, torpaq kadastrı barədə araşların alınması, əmək pensiyalarının təyin edilməsi, yaşayış evləri və mənzillər üzərində mülkiyyət hüquqlarının dövlət qeydiyyatına alınması üçün müraciət edirlər. Avtobusların üzərində quraşdırılan monitorlarda xidmətlər və rüsumlar barədə məlumatlar verilir. Yerli sakinlər operativlik və şəffaflıq üzərində qurulan xidmətdən razıqlarını bildirirlər. Bu il səyyar asan xidmət vasitəsilə 35 məntəqədə 41 rayonun sakinlərinə müvafiq xidmətlərin göstərilməsi nəzərdə tutulur.